Mən Amyl Mamedov. Kürtülə kəndində doğulmuşam və orada boya başa satmışam. Həmin kəndin orta məktəbini bitirmişəm. Mən hər gün səhər saat 6-da uyanıram. Kənddə yaşadığımız üçün, kənd təsərrüfatı ilə məşğul olduğumuz üçün bu işlərlə məşğul oluruq. Bağda məhsullarımızı dəririk, onu yerləşdirirəm, hazırlayıram və başqa işlər də görürük. Hər hansı suvarma ilə bağlı işləri həyata keçirirəm və işlərimizi bitirdikdən sonra təbii ki, yollanırıq radioya. İndi ildə universitetə sənət versəm də qəbul olmamışam və 2009-cu ildə bu nəhayət ki, baş tutdu və mən ali məktəbdə təhsil aldım. Peşəm başqa olsa da, mən stomatolog oxudum, amma bu peşənin arxasınca gedə bilmədim və mən jurnalistikaya üst tutdum. Həmişə çalışıram ki, regionda baş verən hadisələri dinləyicilərimizə çatdırılması üçün işlər görürüm. Əsas Marneuli munisipalitetində baş verən hadisələri çəkirik. Problemlərdir, infrastruktur problemidir, hakimiyyətin iş planlıdır, onlar necə işləyirlər, hansı yöndə işləyirlər və yaxud işləmirlər, bax bu problemləri biz gündəmə gətiririk. Və qaldı ki, kəndlərdə olan problemləri də gündəmə gətiririk ki, hansı kəndlərdə problem var və onlar həmişə bizim ön planda duran məsələlərimizdir. Bir işçinin qeyri-qanuni olaraq dövlət strukturuna vakansiyasız qəbul olundu və biz bununla bağlı reportaj hazırladıq və buna görə də bizə təzyiqlər oldu ki, siz nəyə görə bu reportajı hazırladınız və biz isə amma öz işimizi gördük. Polislə əməkdaşlıq edərək onları belə deyək, polis tərəfindən şikayət elədik. Və bundan sonra təzyiqlər öz axarınca, yəni həll olundu və bunlar bir daha bizə heç bir təzyiq göstərmədi. Və o problem bizim həm işimizə mani oldu, həm də ki, mənəvi tərəfdən psixoloji təsir oldu.
həmkarım Mamukan Ozaz işləyəcəkdir. Və bir saat ərzində çalışacaq ki, ölkəmizdə və dünyada baş verən son xəbərləri, hava haqqında məlumat, həmçinin də ki, başqa maraqlı rubrikalarla tanış olacaq. Bu hamısı irəliyən dəqiqələrdə olacaqdır. İndi sözü həmkarım Mamukaya ötürürəm. Mən inanıram ki, Marneuli radiosu gələcəkdə regionun, ümumiyyətlə Gürcistanın ən reytingli bir televiziya, daha doğrusu radiosuna çevriləcəkdir və bunu, bu bizim üçün bir böyük nailiyyət olar. Radionun uğuru mənim gələcəyim üçün də uğurlu olacaqdır. Bir daha sabahınız xeyir olsun, əziz radio dinləyicilərimiz. Biz indi isə ölkədə baş verilən son xəbərlərə keçid almaq istəyirik və keçid alırıq xəbərlərə. Axlaq yaradığım sünənəli bar, oqorçuqa mövqdik, təşkil dadıqa, axaliyyəm və bistro.